Salam əziz ballar, hər birinizi xoş gördük. Yeni tədris ilinin başlanması münasibətilə hər birinizi təbrik edirəm. Uşaqlar, şəkillərdə gördüyünüz təsvirləri adlandırın. Sözlərin əvvəlində hansı səsi eşidirsiniz? Ay, ağac, alma. Bəli, bəli, doğru tapdınız. Hər üç sözün əvvəlində də biz A səsini eşidirik. Növbəti tapşırığımız belədir. Hansı sözlər A səsi ilə başlayır? Çiyələk. Çiyələk sizcə A səsi ilə mi başlayır? Yox. Açar. Bəli, bəli, doğru tapdınız. Qarpız. Yox, qarpız A səsi ilə başlamır. Ayı. Doğru tapdınız, əziz balalar. Ayı A səsi ilə başlayır. Göbələk. Göbələk. Yox, göbələk olmaz. Albalı. Bəli, doğru tapdınız. Anarın boğazı ağrıyır, həkim anara deyir. Gəl boğazına baxım, ağzını geniş aç və de. A. Anar ağzını geniş açır və deyir. A. Uşaqlar, gəlin siz də ucadan deyin. A. A səsi A hərfi ilə ifadə edilir. Uşaqlar, aşağıda şəkillər var. Birinci şəklimizdə uşaq idman alətindən sallanır. Bu idman alətimizin adı atama. Üç hecalıdır. Beş səsdən ibarətdir. Sözün həm əvvəlində, həm ortasında, həm sonunda A hərfi işlənib. Üçüncü sözümüz. İkinci sözümüz araba. Araba 5 səsdən ibarətdir. 3 hecalıdır. Sözün əvvəlində, ortasında, sonunda A hərfi gəlib. Ananas. Üçüncü şəklimiz ananas. Ananas 3 hecalı sözdür. 6 hərfdən 6 səsdən ibarətdir. Gəlin baxaq. Ananas sözündə də həm sözün əvvəlində, həm ortasında, həm də sonunda. Deməli, həm əvvəlində, həm ortasında, həm sonunda A hərfi işlənib. Üçüncü şəkildən sonra dördüncü şəklə baxırıq. Dördüncü şəklimizdə hal-hazırda siz bir idman aləti görürsünüz. Həmin idman alətində uşaqlar hoppanırlar. Gəlin baxaq, adı nədir bunun? Atlanca. Atlanca. Həmin atlanca sözündə də 3 hecadan ibarətdir. 7 səsdən ibarətdir. Həmin sözündə, həm əvvəlində, həm ortasında, həm sonunda A hərfi işlənib. Şəkildə gördüyünüz həşəratın adı arıdır. Bəli, arı. Arıda 3 səs var. A səsi ilə başlayır. 2 hecadan ibarətdir. Ağac. Ağac şəklində görürsünüz. Ağac şəklində də 4 səs var. 2 hecadan ibarətdir. 2 A hərfi işlənib həm əvvəlində, həm ortasında. Növbəti şəklimiz. Bəli, aslan. Aslan 5 səsdən ibarətdir. 2 hecalıdır. Aslan və A səsi həm əvvəldə, həm ortada gəlib. Növbəti şəklimiz asılqan. Gəlin baxaq, asılqan sözündə neçə səs var? Asılqan. Asılqan sözündə 7 səs var. 3 hecadan ibarətdir. Asılqan sözündə həm o əvvəldə, həm ortada A səsi işlənib. Ananas, ananas sözünü bayaq qeyd etmişdik. Bəli, ananas 6 səsdən ibarətdir, 3 hecalıdır. Həm əvvəlində, həm ortasında, həm sonunda A səsi işlənib. Papaq. Papaq sözü 5 səsdən ibarətdir. Papaq 2 hecalıdır. Sözün həm ortasında, ancaq ortasında, 2 dəfə ortasında A səsi işlənib. Alma. Alma sözü 4 səsdən ibarətdir. 2 hecalıdır. Sözün həm əvvəlində, həm sonunda A səsi işlənib. Növbəti şəklimiz araba. Araba 5 səsdən ibarətdir. 3 hecalıdır. Araba. Həm əvvəlində, həm ortasında, həm sonunda A səsi işlənib. Atlanca. Gəlin baxaq. Atlanca 7 səsdən ibarətdir. 3 hecalıdır. Atlanca. Sözün həm əvvəlində, həm ortasında, həm sonunda A səsi işlənib. İdman alətimizə baxaq. Baxaq. Atama. Atama.
Atama sözü 5 səslən ibarətdir. Atama 3 hecalıdır. Sözün həm əvvəlində, həm ortasında, həm sözün sonunda A səsi işlənibdir. Heyva. Heyva 5 səslən ibarətdir. 2 hecalıdır. Və sonunda A səsi işlənib. Şəkilləri xanalara düzgün yerləşdir. Gəlin baxaq. Səs, A səsi əvvəldə olanın birinci sütuna, A səsi ortada olanın ikinci sütuna, A səsi sonda olanı üçüncü sütuna biz yerləşdirəcəyik. Baxaq, birinci şəklimizin adı bina. Bina, binada A səsi harda işidirsiniz? Bina, sonda işidirik. Bəli, gətiririk bunu, bura yerləşdiririk. Daha sonra, taç, taç, tacı mən o A-nı ortada işidirəm, ortaya qoyuram. Heyva, heyva. Son değiştirəm mən heyva. Ayı, aynı ön değiştirəm. Qayıq, qayğı ortada işdirəm. Qayıq. Armud. Heyva sözündə mən bir səhvlik etdim. Heyva sözündə a sonda işlənir. Heyva. Bəli, bəli, siz buna diqqət elədiniz. Doğru dediniz. Mən sizin diqqətinizi yoxlayırdım. Bəli, bəli. Armud. Armuda baxaq. Armud. Bəli, doğru tapdınız. Öndədir. Gəlin görək, doğru cavabları etmişikmi? Aha, doğru cavablarımızı tapmışıq. Uşaqlar, burada A səsi verilibdir. Böyük A, kiçik A. Siz bunu evdə üstün xətlərinizi götürüb A səslərini yazmağı öyrənməlisiniz. Qırıq xətlərin əvvəlcə üzəri ilə gedin. Yazmağa başlayın A səslərini. Artıq siz bu ildən birinci sinifsiz. Daha sonra kiçik A-ya keçin. Üzərləri ilə gedin. Gəlin, indi isə növbəti tapşırığımıza keçək. A səsi ilə başlanan sözləri işarələ. Birinci sözümüz ay. Baxaq. Ay. Deməli, mənim birinci şəklimdə A səsi olacaq. Mən A-nı işarələdim. Ay. İkinci şəklim oxdu. Oxdu A səsi yoxdur. Arı. Arı sözündə mən A-nı öndə eşidirəmsə, mən A-nı bura yazacağım. Daha sonra növbəti şəklimiz evdir. Evdə mən A səsi eşitmirəm. Bu şəklimizdə isə hal-hazırda itdir. İtdə də mən A səsi eşitmirəm. Növbəti ən axırıncı şəklimiz at. Atda isə mən A səsini eşidirəm. Qeyd elədim. Gəlin, doğru cavablarımızı yoxlayaq. Baxaq. Baxaq. Aha, ay doğrudur. Xeyr. Arı. Doğru. Ev, xeyr. İt, xeyr. At, doğrudur. Biz növbəti şəklimizdə keçirik. İnsanın üz cizgilərinin adında A səsi var. Yerini tap və hərfi uyğun xanaya yaz. Baxaq. Birinci şəklimizdə biz burada saçdır. Saç, s, a, ç. Deməli, a səsi ortadadır. A-nı yazdıq bura. Qaş, növbəti şəklimiz qaş. Qaş da bəli ortadadır. Yenə a, mən qeyd edəcəm. Burada isə göstərilən hissə alındı. A, lın. Mən A-nın yerinə A əvvəldə işlənibdir. Mən A-nı qeyd etdim. Baxaq. Yanaq. Yanaq sözünə baxaq. Bu şey, bu hissəmiz bizim yanağımızdır. Yanaq. Qeyd edirəm. Bu hissəyə baxaq. Bu aşağı hissədə biz nədir? Saçın altı hissəsində olan qulaq. Qulaq. Harda işlədirəm?
Bəli, qulaq. Dördüncü səs eşidirəm. Gəlin baxaq. Burun, burun. Burunda eşidirikmi? Burunda xeyir, eşitmirik, yoxdur. Ağız. Ağız, ağızda biz nə edirik? A-nı eşidirik. Gəlin baxaq. Dodaq. Dodaq. Bəli, dördüncü səsi dodaq sü A hərfini dodaq eşidirik. Gəlin baxaq. Biz doğru cavabları tapmışıqsa, bəli, artıq doğru cavabları siz görmüş oldunuz. Rəngin adını sözlə birləşdirin və şəhərlərimizin adlarını tapın. Uşaqlar, baxın, bu şəkil ağ rəngdədir. Bu isə damdır. Ağ rəngdən birləşdirək damı. Ağ, dam. Yenə birinci şəklimiz ağ sözdür, ağ rəngdir. İkinci şəklimiz də daşdır. Ağ, daş. Növbəti, ağ, bir də su şəkli var. Birləşəndə nə olur? Ağ, su. Bəli, siz doğru tapdınız uşaqlar. Gəlin, növbəti tapışığımıza keçək. Adı A hərfi ilə başlayan heyvan adlarını tapın. Baxaq. Ayı. Doğru. Pələng. Yoxdur pələngdə. Aslan. Aslan da A səsi ilə başlayır. Doğru tapdınız uşaqlar. At. Doğrudur. Dovşan. Xeyir. Fil. Yox. Gəlin, növbəti tapşırığımıza keçdələr. Hansı sözlərin sonunda A səsini eşidirsiniz? Birinci şəklimizə baxaq. A səsi eşidirsinizmi uşaqlar? Ağac, dələn. Gəlin, əvvəlcə adlarıyla baxaq. Ağac, dələn. Bəli, ağac, dələndə A səsi var, lakin ağac, dələndə A səsi əvvəldə işlənib, sonda işlənməyibdi. Balina. Balina. Balina da bəli, A sonda işlənib. Qurbağa. Bəli, sonda işlənib. Növbəti şəklimizə baxaq. Hipopotam. Sonda M səsi işlənib. Ola bilsin ki, bu söz sizə biraz çətin görünə bilər. Ağcaqanad. Ağcaqanada baxaq. Ağcaqanadda xeyr, işlənməyibdi. Əvvəldə işlənibdi. Durna, durna, sonda A işlənib, bəli, doğru olacaq. Deməli, biz ağac dələnə baxdıq, ağac dələnin əvvəlində var idi A, bu olmaz. Balina da sonda var idi, bəli, doğrudur. Qurbağa da sonda var idi, bəli, doğrudur. Hipopotam, hipopotamda isə A səsi var, lakin son hərif olmadığı üçün yanlış olacaq. Hansı meyvənin adında A səsi daha çoxdur? Alma. Baxaq. Alma. Almaya biz qeyd edək. Neçə səs var almada? Neçə A var? 2 A var. Qeyd edirik. Albalı. Albalıda da albalı. 2 dənə A eşidirəm. Portağal. Portağal. Baxıram ki, 2 A səsi var bunda da. Heyva. 1 dənə A var. Ananas. 3 dənə A var. Biz artıq qeyd etdik. Doğru cavablarımızı yoxlaya bilərik. Baxaq. Olmaz bu. Ən çox hansında olacaq uşaqlar? 2 dənə var. Amma doğru cavab ananas. Çünki biz 3 dənə tapmışdıq. Doğru cavabımız əlbəttə ki ananas olacaq. Ən çox səs hansında oldu? Ananasda oldu. Gəlin doğru cavabımızı, sözlərimizə baxaq. Almada A səsi harda yerləşir? Albalıda harda yerləşir? Ananasda, heyvada, portağalda. Siz yenidən tanış ola bilərsiniz. Siz videonu dayandırıb məndən öncə cavablaya bilərsiniz.
Hər sözdə A səsi neçə dəfə təkrarlanır? Gəlin baxaq. Bayraq. Bayraq sözünə baxaq. Bayraq. İki dəfə səslənibdi. Bayraq. Paxlava. Paxlava. Üç dəfə təkrarlanıbdı. Sap. Sapda bir dənə A var. Banan. Bananda iki dənə A var. Yarasaya baxaq. Yarasa. Üç dənə oldu. Biz bunu qeyd etdik. Gəlin, indi isə doğru cavablarımıza baxaq. Aha. Keçək növbəti tapşırığımıza. Hansı rənglərin adında A hərfi var? Qırmızı. Baxaq uşaqlar, qırmızıda A səsi varmı? Xeyr, yoxdur. Göy. Göydə. Xeyr, yoxdur. Ağ. Gəlin, baxaq. A səsi. Ağ var. Sarı. Sarı. A səsi var. Yaşıl. Ya. A var. Y. A. İkinci səsim A-dır mənim. Baxaq. Mavi. Mavi. Mavi var. Boz. Bozda yoxdur. Qara. Qarada. Qara. Qara. İki dənə A səsimiz var. Qara. Məndə biraz A-lar səliqəli düşmədi. Baxaq. Doğru yerləri qeyd etdi bizim üçün. Gəlin, Azadın ailəsi ilə tanış olaq. Azad.